Sorsan nele bilmek görmürem kederini. Yine bir uşak oyanıp gözü yaşlı aktaracak atasını. Bir ana oyanıp koklayacak oğlunun paltarını. Bir ata oyanıp yaşamak özüne çok. Nerede baba? Gelecek. Baba! Belki dağlar duman duman savrulur. Belki sesim çığlık çığlık. Hainler eliyle hayatı sönen, herkesin kalbinde yanan general. Halkının dilinde şuara dönen, ölkəni lərzəyə salan general. Düşmənin başına şimşək tək çaxan, keçilməz yerlərdə su kimi axan, indi şəkillərdə səssizcə baxan, əbədi sükuta dalan general. Döyüşə girəndə gülər şən oldun, siravi əsgərlə qoşa tən oldun. Orduda yox idi, bu ilk sən oldun, şəhidlik adını alan general. Vətən keşiyində vicdanla duran, ürəyi xalqıyla birlikdə vuran, cibinin puluyla öndə post quran, silinməz izləri qalan general. Bir post var, pir kimi edəcəyik yad, o yerdə qoyulub sağlığında ad. Yazıldın tarixə Həşimov Polad, çünki sən olmadın yalan general. Ey xalqın qəlbində qalan general.